Dəyərli dostlar, hazır olun. Cəmi 26.500 azeynə. Ümumi sahəsi 60 kvadrat metrdən ibarət 2 otaqlı bir ev. Bəli, heç bir yanlışlıq yoxdur. Ümumi 26.500 manat. 20 yanvar Əcəmi metrosuna işləyən avtobus dayanacağına 200 metr məsafədə yerləşir. Bugünkü gündə bu evə ikinci bir alternativ ev satışda demək olar ki, yoxdur. Tələsin. Gəlin həyəti ilə tanış olaq. Normal ölçüdə çardaqlı, oturmağa, durmağa, paltar asmağa normal ölçüdə bir həyəti var. Uzun müddətli büdcəsi az olub da, ev axtaran dostlarımız, bu evlə bağlı elə indi bizimlə əlaqə saxlayın, gəlin. Sanitar qovşaqdır, qaz, su, işıq, bütün kommunallar yerləşdiyi ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Bir daha həyətinə nəzər yetiririk. Normal ölçüdə oturmağa durmağa həyəti var. Xırdalan şəhərində 119 nömrəli avtobus dayanacağına 200 metr məsafədə yerləşir. Tam quru, hündür bir ərazidir. Mətbəxi, burada evin qonaq otağı, elə ilk başda bu otaqdan çəkilişə başladıq. Müəyyən şəraitlər yaradılıb evdə. Burada isə evin yataq otağı. Qiymət 26.500 manat. Xırdalan şəhərində 119 nömrəli avtobus dayanacağına 200 metr məsafədə. Sağ olun, salamat qalın.